1804-cü ildən bəri Azərbaycan torpaq etirə-etirə gəlmişdi. Öz indiki ərazisindən bir dəfə yarım çox ərazi etirib və məhz 200 belə götürsək də 197 deməli 4-cü il 216 ildən sonra İlham Əliyev Azərbaycan ərazi bütövlüyünü bərpa elədi. 200 ildən sonra ilk dəfə. 216 ildən sonra ilk 200, dəfə. Bəli, ilk dəfə. Yəni bunu yaddan çıxartmaq olmaz. İlham Əliyev peşəkar siyasətçidir. Bunu danmaq olmaz. Yəni baxın, uzun müddət Azərbaycan 2008-ci ildən bu işə başladı. Amma ortada bir şey yox idi. 2008-ci ildə, indi məsələ mən deyə bilərəm, Leyla xanım Xocalı Ədalət deyilən bir deviz irəli sürdü. Bəli, kampaniya başlamışdı. Və Heydər Əliyev fondu insan hüquqlarının üstünde, yəni bir komanda yaradıldı. Bu komanda göndərildi dünyanın bütün harda arxivlər bu məsələlər var, o arxiv materiallarını əldə eləmək üçün. Və biz qısa müddət ərzində bir neçə kitab çap elədik. Və ondan sonra ermənilər 100 ilə cəmi, yəni bu saxta soyqırımı qəbul elətdirmək üçün 50 ildən sonra birinci dəfə Uruguay qəbul edildi 1965-ci ildə. Amma Azərbaycan, baxın, indi 14 il keçib, hələ 14 ildə keçməyib. Xocalı, yəni bu müddət ərzində Azərbaycan Xocalı soyqırımını məhz Heydər Əliyev fondunun xətti ilə ABŞ-ın 32 ştatı o barədə qərar qəbul edib. Hə, bir çox ölkələrin parlamentləri hardasa ondan çoxdur. Mən səhvim son 7-də yaxın olmalıdır. Yəni bu böyük bir uğurdur. Və bu müharibəyə hazırlaşanda Heydər Əliyev fondu əvvəlcə UNESCO-nun xətti ilə, SESCO-nun xətti ilə Mehriban xanım Azərbaycanın milli mənəvi dəyərlərin geri aldı. Ermənilər hansı ki mənimsəmişdi. Yəni sırf elə bil ki mədəniyyət sahəsində Azərbaycan informasiya müharibəsi aparırdı. Əslində bu müharibə hazırlıq idi. Çünki ermənilər bu məğlubiyyətin acısını dadmalı idilər. Və İlham Əliyev də hər dəfə də deyirdi ki, biz ayrı yol olmasa müharibə yolundan bunu eləyəcəyik. 2016-cı ildə onu sınaqdan keçirdi. 4 günlük müharibə bir test idi. 44 günlük müharibənin. O müddət ərzində Azərbaycan həmi dünyanın Azərbaycan olan münasibətin öyrəndi ki, müharibə olsa dünya necə qarşılayacaq, informasiya müharibəsi necə aparmaq lazımdır, ermənilərin hərbi hazırlıq səviyyəsi necədir, istehkam quruluşu necədir, Azərbaycan ordusu nələri nəzərə almalıdır. Azərbaycan ordusu onda da gedə bilərdi qabağa, amma onda tam hazır deyildi. İndi bəziləri deyir ki, yox, biz yedib alacaqdıq. Ala bilərdi, amma onu saxlaya biləcəkdiyimi. Azərbaycan testi keçirdi və artıq 2020-ci ildə heç kəsin gözləmədiyi bir halda bütün dünya Ermənistanın yanında ola-ola bizim yanımıza bir Türkiyə var idi. İlham Əliyev bu addım attı. Çox böyük riskdir. Pakistan da var idi. Pakistan dövlətlər sonradan bizi, Ukraynanın özü də, Pakistan da, İsrail də bizi dəstəklədilər. Amma ilk addımı İlham Əliyev attı. Bilirsən, bu onun hakimiyyəti üçün də çox böyük risk idi. Yəni, risk adətən proqnozlaşdırılan, ağıllı risklər proqnozlaşdırılan, planlaşdırılan risklərdir. Çünki riskin iki başı var. Məğlubiyyəti əvvəlcədən görməlisən və ona hazır olmalısan. Ona görə də indinin özündə də məhz ardıcıl olaraq Cənab Prezidentin Rusiya ilə imzaladığı üç tərəfli bəyanatlarda və sonuncu 22 fevral iki tərəfli bəyanat Avropa İttifaqına aparılan danışıqların hamısı bir mənalı şəkildə Azərbaycanın ərazi bütövlüyünə dəlalət eləyir. Artıq Paşinyan bunu etiraf eləyir.